Azərbaycanda 2024-cü il üzrə qadınların pensiya yaşı dəyişir. Bu ilin 30 iyununa da kişilərin pensiya yaşı 65 il, qadınların pensiya yaşı 63 il 6 ay olacaq. 2024-cü ilin 1 iyulundan 2025-ci il 30 iyun tarixinə də isə kişilərin pensiya yaşı dəyişməsə də qadınların pensiya yaşı yarım il artırılacaq. 64-ə çatdırılacaq. Əmək pensiyaları haqqında qanuna əsasən qadınların pensiyaya çıxma yaşı 2024-cü ildə daha 6 ay artırılacaq. Qeyd edək ki, əmək pensiyaları haqqında qanunun 7-ci maddəsində nəzərdə tutulan kişilərin yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2021-ci il iyunun 1-ədək, qadınların yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2027-ci il iyulun 1-ədək hər il 6 ay artırılır.